Oteldə istirahət edib dincəldikdən sonra hərəkət eləyirik Həzrəti Əli ibn Musa Rza əleyhissalamın müqəddəs ziyarətinə. İmam Rza əleyhissalamın mübarək ziyarəti insana o qədər xoş təsir bağışlayır ki, insan sanki orada özünü öz evindəki kimi hiss eləyir. Qəlblər titrəyir, ayaqlar hey addım atır ki, özünü çatdırsın İmam Rza əleyhissalamın məzhərinə. Həzrəti İmam Rza əleyhissalam imamətin 8-ci günəşi və Həzrəti İmam Musa Kazım əleyhissalamın övladıdır. İmam Rza əleyhissalam 55 il ömür sürüb, 52 il Mədinədə, 3 il isə Xorasanda, yəni indiki Məşəd şəhərində. Həzrəti İmam Rza əleyhissalama İmam Rauf deyərlər, yəni mehriban imam deyərlər. İmamların hər birisi mehribandır. Amma Həzrəti İmam Rza əleyhissalamın mehribançılığı daha çox nəzərə çarpır. Ona görə ağaya İmam Rauf deyərlər. Əssalamu aleykə ya qəribəl quraba. Əssalamu aleykə ya mu'inə züəfa. Əssalamu aleykə ya əsirəl əəda. Əssalamu aleykə ya Əli ibn Musa Rza və rəhmətullahi və bərəkatuhu.